mən xahiş edirəm bizim dövlət başçımızdan. Bizim bax bu günümüzü, saatımızı görsün. Bizim uşağımızın oxumağa stolu, onunla yerləşməyə yeri yoxdur. 3 nəfər bir karvatda yatırıq. Çox-çox sizdən xahiş edirəm bu binanı görüb, bizə rəhminiz gəlsin. Nə olar, özümüz seç, özümüz onsuz ömrümüzün yarısı gedib, körpələrimizə yazığımız gəlsin, körpələrimizə bir gün ağlayır, nə olar, bir körpələrimizin bir günü saat olsun, bir nə bilim, bir heç olmasa bir yaşayış tərzi olsun indən belə. Yazığıq, qurban olun, bizə bir köməkli edin, biz bu binanın şəraitinə baxın, görün nə gündə saatlayıq. Hələ içi bakteriyadır, içi elə mikrofdur, içi nə gündə saatladır, hələ çölündən çəkirik. İnsanlar çox pis vəziyyətdədir. Bura Suraxan rayonu Qaraçıxır qəsəbəsi, Qazanfər Vəliyev küçəsi, 3 salı yataqxanada yaşayırıq. Bax, bu vəziyyətdəyik. Sizdən xahiş edirik, tez bir zamanda gəlib bizim də. Sizdən xahiş edirik, belə bir gündə gəlib tezliyinə. Bizim də vəziyyətimizdən maraqlanasınız, bizi də görəsiniz, bax, nə gündə saatdayıq. Bax, uşağımızın şəraitinə, oxumaq şəraitinə, bax, oxumağa yeri yoxdur. Bir dənə çıxılı otaqda uşaq televizorda orada, oturmaq da orada, yatmaq da orada, qıxna da orada, hamısı bir yerdə. Uşağa deyirsən, dərs oxu, deyir yox, televizor aç. Nə olursunuz, yalvarırıq bizi bu şəraitdən, bir körpələrimizə görə, heç olmasa o körpələrimizə görə bizi bu şəraitdən azad eləyəsiniz. Sizdən çox-çox xahiş eləyirik. Belə göllərin içində yaşayırıq, sonra kanalizasiyanın içində yaşayırıq. Nə olar qurban olun, bir vəziyyətimizə baxın, bir günümüzə, saatımıza baxın, bir qiymət verin də, görün nə gündə saatlayıq. Kanalizasiya biz ağzımız içində önündən axır. Nə bilim, çox pis gündə saatda yaşayırıq da. Bu günə sağda bir vəziyyətə bir baxasınızdır. Özünüz bir qiymət verəsiniz başınıza dönün, nə olar ki? Birinci sinifdə oxuyan qızım var, 3 nəfər bir karavatda yatırıq. Sonra oxumağa, yazı yazmağa yer yoxdur, dərs oxumağa yer yoxdur. Əsəbləşirəm, hər şey çox pis vəziyyətdədir, çox pis şəraitdədir. Əmrəmə yedir.